başa düşmürəm sevgi nədir. Mən həmişə qızımın atasına demişəm, mən soruşmayacağım heç vaxtı səndən kimləsən. Mən soruşacağım səndən hardasan. Çox təəccüb eləyirəm qadınlara. Onlar həyat yoldaşından sadiklik tələb eləyəndə və inanmıram qadın deyəndə o mənə xəyanət elədi, mən ayrıldım. Mən 30 yaşında da belə düşünmüşəm. Əslində sevgidən danışırsınız siz indi. Amma deyirsiniz ki, sevgi nədir bilmirəm. Bəlkə də məni seviblər deyə mən o haqda düşünməmişəm. Qadın bəzən göz yummalıdır, susmalıdır. Bəzən yox, həmişə göz yummalıdır. Sevgidən danışmaq heç kim istəmir, Flora xanım. Ən çox da bəylərimiz istəmirlər. Evdə xanımları dinləyər onları. Asana qurban olun, deyirsiniz, geçsinlər, sonra saçların yolsunlar. Baxırlar operatordan, gülürlər. Helə də, helə də, siz heləsiz. Heləsiz.